Koronavirus pandemiyası ilə əlaqədar dünyada olduğu kimi, ölkəmizdə də bir sıra dərman vasitələrinə tələbat artıb. Bu səbəbdən dərman vasitələrinin təsdiq edilmiş qiymətdən fərqli qiymətə satışı və əsasız dövriyyədən çıxarılmaqla dərman qıtlığı yaradılmasının vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədilə İqtisadiyyat Nazirliyi yanında Anti-nizar və istehlac bazarına nəzarət Dövlət Xidməti tərəfindən aparılan monitorinqlər gücləndirilib. Mövcud qanunvericiliyə əsasən dövlət qeydiyyatına alınan dərman vasitələrinin qiymətlərinin tənzimlənməsi Tarif Şurası tərəfindən həyata keçirilir. İndiyədək Tarif Şurası tərəfindən 12114 dərman vasitəsinin qiyməti təsdiq edilib. Dərman vasitələrinin qiyməti onların ticarət adı, təsir edici maddəsi və dozası, farmasevtik forması, ticarət qablaşdırması, miqdarı, istehsalçı ölkə üzrə müəyyən edilir. Dərman vasitələrinin üzərində onların təsdiq edilmiş qiymətləri qeyd olunmalıdır. Dövlət qeydiyyatından keçən dərman vasitələrinin təsdiq edilmiş qiymətdən fərqli qiymətə satışı qadağandır və bu hallara görə məsuliyyət tədbirləri nəzərdə tutulur. İstehlakçılar dövlət qeydiyyatından keçən dərman vasitələrinin təsdiq edilən qiymətləri barədə məlumatları Tarif şurasının İqtisadiyyat Nazirliyinin və Antensar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəsmi səhifələrində əldə edə bilərlər. Bunu la yanaşı istehlakçılar dərman vasitələri alan zaman qiymətlərin müəyyən edilən qiymətlərlə uyğunluğuna xüsusi diqqət yetirməlidirlər və qiymətlərin düzgün tətbiq olunmaması halları ilə rastlaşan zaman isə xidmətin qaynar xəttinə, yəni 498 1501 və 498 1504 nömrəli telefonlara zəng edə bilərlər. Dərman vasitələrinin toptan və pərakəndə satışını həyata keçirən bütün təsərrüfat subyektləri bu tələblərə əməl etməlidir. Aparlan monitoringlər zamanı qanun pozuntusu aşkar edildikdə, qanunvericiliklə nəzərdə tutulmuş ciddi məsuliyyət tədbirləri görüləcək.